Assalamu alaikum aziz kardeşler. Demek bizim bugünkü videomuzda Elvar kardeşimizdi. Ben de onu size tanıyırsız videolardan. İnşallah bugün esas mövzuya toxunmak istediği velosiped bu arada. Bu saat gündemde olan odur ki, camaat gelir qatdalanan o mühteşem velosipedleri alır. Hansı ki Saft, Vista, Velosport, sonra Stel Məşhəd hansı? Sport. Stel Sport. Biz istəyirik ki, bu velosipedlər haqqında danışaq. İndi bu barədə mənə çox suallar gəlib ki, almaya dəyər ya yox, necədirlər? Hətta biz Facebook'da müəyyən səhifələrdə də görürük ki, cəmaət belə suallar verir, paylaşırlar bu velosipedləri ki, buna müəyyən tutaq ki, bu məbləği verməyə dəyir, yoxsa yox. Demək, birinci onu deyim ki, bu velosipedlərin qiyməti bazarda, yəni söhbət sədərəkdən gedib 270 manatdan başlayır otoboy qiyməti. Müəyyən o şəbəkələr var ki, onlar kreditlə satan şəbəkələr. Kontaktom kimi, Bak Elektroniks və s. şəbəkələr. Aradasa burada biz qiymətlərini açmışdıq, inşallah göstərəcəyik. 420 manat, yəni 360 manat bu qiymətdə dəyişir. İndi mövzu odur ki, bu qiymətə gedib bu velosipedləri almaq olar, yoxsa yox? Nəyə görə almaq olar, nəyə görə almaq olmaz? Bunlar haqqında tam ətraflı danışacağıq bu gün. Demək, birinci o möhtəşəm velosipedin şəklini verirəm ekrana. Hə, burada Məşədi içində şəklini açıq varım. Şəkli böyüdək, biz də baxaq. Mənim qardaşlar, bu velosiped haqqında qısa ümumi məlumat verim. Ondan sonra da Elvar qardaşdan başlayıb bunu müzakirə eləməyə. Bu velosipedin birinci raması dəmirdir. Yəni kimsə deyir, ay nə bilim bu alüminiumdur filandır. Bəzi satıcılar, o satıcıların hansı ki heç özlərinin də başa çıxmır, söhbət nədən gelir. Ramalar dəmirdir. Yəni ki, ağırdır, paslanmaya meyillidir. Atıbütsüz olanda başlayır paslanma həmin yer. Adicə Elvar demişkən, xətt düşən kimi həmin yerdən pas atır. Ondan əlavə amortizasiya. Bunlar, bilirsiniz, hamısı eyni velosipeddir, birinci onu deyim sizə. Hamısı eyni ramadır. Eyni ramadır, eyni təkərlərdir, eyni disklərdir. Yəni, Saft, Velosport ya da Vista filan bunların heç bir fərqi yoxdur. Sadəcə olaraq kraskalanır, kraskası başqadır, adı başqadır. Vilka da maşa, amortizatorlu maşa hamısında eynidir. Hansı ki, bir bitirdən sonra işləm bir. Hə, gedirmə bir şeydir, çox onsı da elə təzələrdə də ağır işləyir. Gərək üstünə çox güc eləyəsən ki, hiss eləyəsən ki, bu əməlli başlı girdi içəri. Bir müddət keçəndən sonra işləməyi daha da ağırlaşır. Aylət sistemidir, sürət kəsiricilərdir, alınlar uşaqlar üçün, hə, xarab olur, sonra uşaqlar elə baş düşürlər ki, valideynlər uşaqlar bunu bükünə qoyur da. Aslında ona görə deyil, sadəcə bunun yəqin şəkildə də sadəcə yəqin şəkildə. Dəmir yiyən siz, siz. Ümumiyyətlə, bu velosipedlərin heç birində orijinal bir dənə də hissə yoxdur. O yazırları Shimano törneyi, zaten, nə bilim, arxa keçirici filan. O Shimano törneyin orijinal versiyasıdır. Gedirmədi, onlar 5-7 manata satırlar bu velo mağazalarda, qıraq velo mağazalarda. Onların orijinalları 20-25 manat olur. Ondan sonra o keçiricilər bir müddət işləyəndən sonra onsuz da alan gündən bəri elə skorçlar olur ki, onları alan gündən bəri atmır. Məsələn, bir dənə skorçu bıraxıb, o birisini atıb, belə problemlər. Bir müddət sonundan sonra da yavaş-yavaş sıradan çıxır. Hər gün reqrafikası qaçır, müəyyən problemlər olur. Hə, belə problemlər. İndi əsas məsələ qiymət məsələsi. Görsən, müəllim adamsan. Səncə belə bir velosipedə 400 manat, 420 manat verməyə dəyər yoxsa yox? Belə velosipedlər ancaq valideynlər uşaqlarını alır ki, onlar gedirlər dükanlarda görürlər təzədir, biraz da parıldayır, sildirlər, biraz da parıldayır. Elə hər sən gələndə elə qarqbanın özündə görürsən üstündə defektlərlə gəlir, çünki bunlar hamısı üstündə Master Sport rus dilində yazılsa belə, onlar hamısı Çində hazırlanır. Sözləri aparırlar ki, üstündə yazdırdılar. Bu, belə velosipedlərin qiymətinə görə
lap tutaq ki 420 manat, 200 manat dəyərində olsa belə yenə bu velosiped üçün çoxdur. Çünki 200 manata sən bu velosipedi kimsə alırsa, bir ay, ay yarım, 2 ay müddətindən sonra velosipedin 70% bütün hissələri sıradan çıxmış olur. Daima ustalar üçün çörək ağacı olur. Və el arasında çörək ağacı gəlir mənbəyi kimi istifadə edir. Bilirsiniz, belə velosipedləri alıb istifadə eləmiyorlar. Məsələn, el var demişkən, uşağın başını qatmaq üçün filan. Yəni, indi küçədə sürəcək, tutaq ki, həyətdə sürəcək, ayda, ildə bir dəfə mövsümdən mövsümə, yayda bir üç gün sürəcək. Ancaq sırf velosipedə marağı meyli olan adam üçün, sırf onu sürməyi istəyən adam üçün heç birinci velosiped kimi də məsləhət deyil. Qaldı ki, qatdalanan velosiped məsələsini artıq mən bu qatdalanan velosiped məsələsini tez-tez eşidirəm. Gedirlər 29-luq saft alırlar qatdalına. Burada şəkildə var, bura verirəm şəklin. Demək, bu velosipedi qatdalanan adı ilə alan heç kimi mən görməmişəm ki, onu qatdalasın, hansısa rayona aparsın, orada ürəyincə sürsün. Onası da MTB kimi bir işə yaramır, yəni, yaxşı vəziyyətdə deyir. Onu dağda dərədə şəxsən mən ehtiyat edirəm sürməyə ki, işçidə bir də gördüm, nə bilim, əl-əzbəndi xarab oldu, ya başqa bir problem çıxdı, ya gedən yerdə, məsələn, top dağıldı, kaset boş fırlandı, belə şey, bir də gördüm, düşdüm dərəyə. Axmaq bir şeydir. Qaldı ki, ikinci bir məsələ, 29 lazımlı velosipeddir. Onu nəyə görə qatdalından eləyiblər, mən başa düşmürəm. Onu qatdalasan da heç yerə yerləşmir. Nə normal, nə onu bagaja salmaq olur, nə başqa bir şey. Mütləq gərək ya rolun sökəsən, ya nə bilim, təkərləri sökəsən. Belə də ki, başqa indi velosipedlər göstərəcəyik. Onu da velosipedlərin təkərlərini sökəndə normal maşın bagajlarına yerləşir. Varsan bu qatdalanan velosiped barədə bir iki kəlmə. Qatdalanan velosipedlərin ki, bu şəkildə də gördük, də şəkildə gördüyümüz kimi həmin o qatdalanan yerdən, həmin o bənddən bir neçə dəfə bir yoxlasa, açıb bağlasa, ki bunu görərək bir ay müddətində, 15 gün müddətində açıb bağlasa, test üçün alsa bunu, hərdən bunu almağı ümumiyyətlə məsləhət görmürəm ki, bu çox təhlükəlidir. Mən bunu özümüzdə görürük yollarda, çəkisi çox olan adama, 70-80 kilo adam oturur onun üstündə, velosiped sadə bir, balaca bir maniyənin üstündən keçəndə. Ümumiyyətlə velosipedin gövdəsində görürük ki, velosipedin ümumi gövdəsi başqa cürdür. Yəni, həm ortadan hərəkət edir, həm arxası, həmin o bənd olan yerdən də başlayır hərəkət edir. Bu onu göstərir ki, həmin yer başlayır yiyilməyə, aşınmağa. O da ona görə çox, həm də ki, bu cür ağır təkərlərlə bir dənə, demək olar ki, bir dənə bənd olan yerində bir dənə bağlamağa yer var, iki dənə də bir dənədir. Çox. Yəni, bu təhlükəli də əslində. Bir növ təhlükəli, yəni 800 kilo olan insanlar alır ki, bunu aparacam şəhərə, şəhərdə sürəcəm. Yəni, buradan şəhərə aparır, orada bir parkda sürür. O ki, təhlükəli. İndi burada qardaşlar şey izləyəcək bizləri, onlarda sual yaranacaq ki, yaxşı, bunu almayayım. Mənim bütçəm 300 manatdır, 350 manatdır. Həmin bütçəyi nə alacam ki, güya? İndi biz burada tapas saytından bir neçə dənə elan seçmişik. Sizlərə göstərək ki, həmin bütçədə nələr almaq olar. Əvvəlcə icazəndə istəyərdim, onu deyim ki, bəzi insanlar elə bilir ki, ikinci əl velosiped alsam, heç o 10 gündə getməyəcək, çünki bu istifadə olunub, işlənib bu velosiped. Bu işlənmiş olsa belə brend velosipeddə təzə aldığımız o saftlarda ən az 3 qat, 4 qat daha dözümlüdür bütün hissələr işlənsə belə. Və o daha geç sıradan çıxacaq, həm də ki, dünya brendidir. Yəni, bunların bir çox hissələrin ömürlük zəmanəti var ki, Trek və s. bu kimi velo brendlərin, demək olar ki, ramaların ömürlük zəmanəti var. Bəzi hissələrin ki, tamamilə zəmanəti var, bir neçə il başlayıq. Bu bir sizlə yoxşayır. Bu, jüqli ilə, təzə jüqli ilə, nə bilim, məsələn deyirəm, jüqli deyirəm, rus maşını ilə, Priora ilə, köhnə bir dənə BMW-ni, yaxud nə bilim, Mercedes-i müqayisə eləmək oxşayır. Hansı ki, Mercedes, BMW ara, Priora ara. De, o da elə bir şeydir, de, onları müqayisə eləmirsinizsə, burada da, velosipeddə də yanaşanda, işlənmiş ikinci əl velosipedlərlə, yaxşı brendlərlə, belə təzə saftı, maftı, müqayisə eləməyə dəyməz o saft, vista filan, onların yanında velosiped kateqoriyasına da daxil eləmək düzgündür bəlkə də.
Deməli qardaşlar, tapas saytındayıq. Burada İsmail Qurd velosipedidir. 330 manat məbləğinə qoyduq. İkinci əldir. Biz bu velosipedləri ona görə göstərdik ki, həmin qiymətə almaq olar. Hansı ki, bunlar ikinci əldə velosipedlərdir. Bunların təbii ki, bazarlıq yeri də var. Danışığımızdan asılıdır. Müəyyən məbləğ indirim olur. İndi Məşədi dəyiş görək, başqa nə var? Bunlar da bizim internetdə tapdığımız elanlardır, tanımadığımız şəxslərin qoyduğu elanlardır. Demək, Stress Navigator velosipedidir. Göründüyü kimi də çox ideal vəziyyətdə qalıb. Düzdür, ili biraz köhnə olsa da çox ideal vəziyyətdə qalıb. Özü də qardaş deyəsəm, bunu evdə saxlayıb. Göründüyü kimi çox. Eslim Altus deyil. Şimano Altus. Çox görək neçə qoyub. 370 manat. Hə, 370 manat, 3-8 skorus. Rusiya istehsalı. Nəzərə alın ki, bu velosipedlər çox uzun ömürlü olur. Bunları rahat illərlə sürmək olur. Həm də ki, arxayıncılıqdır da. Hissələr orijinal. Adam etibar edə bilir. Harasa gedəndə ki, adamı yolda qoymayacaq. Başqa məşhədə filan görəyə var. Növbəti velosipeddə stres modelidir. Bu, bir də bunu diqqətə çatdırım ki, bu stres modelləri Rusiyanın, Rusiya istehsalı olan stres firmasının ki, orijinal stres modellər. İndi ki, biz görürük stres, sport, stres və stresdən başqa bir adəllə hatta şu ad o, həmin streslərdən döyür. Bunların həm sistemləri ki, insanlar bunu alanda özləri görəcəklər. Həmin sistemlərdə Shimming və ya məsələn başqa firmalar ki, güya firmadır da o. Əslində firmadır o, yəni sadəcə üstünə elə bir ad yazılır ki, Shimano yoxşasın. Nəsə yazmaq lazımdır da. Yəni bu modellərdə biz onu müşahidə edirik ki, bunlardan 28-dir, hibriddir, 8-i yüngüldür, o 29 MTB-lərdən qat-qat. Gedməyi yaxşı. Normal edə bilirsiniz ki, velosped sürürsünüz. Yoxsa nəyim, arxada amortisator, qabaqda amortisator, orada amortisator, mən bunu şəhərdə sürəcəm, olmur. Çiftlənən amortisatordur. Çox rahat, sürətli modeldir. Yəni, büdcəsinə görə 320 manat. 320 manat məbləği qoyur. 320 manat. Bomba kimi. Bundan yaxşı. 320-dən yəqin ki, çıxacaq yeri də var. Keçmək başqa nə var? Növbəti modeldir, stres modelidir. Daha çox stres tapmışıq, çünki bu qiymət aralığında elə. Ümumiyyətlə, stres modeli mən belə başa düşürəm ki, özün doğruldu. Çünki özümüz istifadə edəm ki, stres modellərini, yəni stres modelləri qiymətini öyrəm, yəni çox universal istifadə edəm olur, həm dağda, həm. Hətta şosse modelləri var, indi Azərbaycanda azdır, amma yəni şosse modelləri də, şübəli, hibrid modelləri ancaq biz istifadə edəmişik. Bu modeldə neçədə qiyməti? 350. 350 manata uyub. Yazıb pedal dəyişməlidir məsələn. Pedal eləsində pedal uzunmuşu. Pedal ümumiyyətlə velosipeddə aksesuar hesab olunur. Yəni velosiped pedalsız. Növbəti modeldə stres navigator modelidir. Qəşəm yuyub arqadaşmadır. Hə, yaxşı yuyub, belə yuyan kimi də çəkib qoyunub burusun. Yəni, qarajın ağzında çəkib, stres navigator 610 modelidir. 26 razmirdir. Çox dözümlüdür, yəni 26 razmir. Bir də insanlar çox təkərin diametrinə görə velosiped alırlar. Əsasən, ramanın ölçüsünə görə. Məsələn, əgər bir insan 1.70 boylarındadırsa, o 18.5 MTB-dən söhbət edir. Yəni, bu cürlə ala bilər o 26 təkərlərlə belə uyğun ölçüdə rama ilə velosiped alabilir. Bunda qiyməti 250 manat qoyur. Yəni 250 manat üçün safdan bu qat-qat safla müqayisə edəsək bunu safda qalan plada gedəz və yaxşı işıq al, nə bilim kask al, geyim al, spidometr al. Növbəti model Stress Cross 130 bəddə. Bu çox sürətli və çox dözümlü velosipeddir. Suntor bir qaynandı. Sistemi asiyaradır. Çox gözəl velosipeddir. Yəni, həm sürətli modeldir, həm tur üçün çox universal modeldir. Yəni ki, qabaqdan belə deyək, velosiped sezonu gəlir, yay gəlir.
çox rahat olan bunu rayonlara vəsait yerlərə getmək olur. Qiymət 400 manat. Yəqin ki, indirim eləyəcək. Qardaş 29 yazıb, 28 yazmır ki. Kibritdir. Ha, kibritdir. Növbəti model. Cross. Hexagon, brifik, o adını deyə bilmirəm. O şimdə cross. Hexagon. Hexagon. Porsche istehsalı cross modelidir. Çox gözəl velosipeddir. Yəni, biz təbii ki, çox gözəl deyəndə nəzərdir o nümayən həbəskar velosipedlərdə baxa, bir gözəl deyəndə ola bilər təbii ki, biz burada Trek Marlin 7 ilə bunu müqayisə eləsək və yaxud Scott, Mark Scott'un bir çox modellərini bundan müqayisə edir. Bu təbii ki, onlardan zəif modeldir. Amma ki, saftla müqayisə edir və qiymətinə görə yaxşı modeldir. Yəni, biz maksimum interval burada 400 manat seçmişik. 400 manatdan yuxarı velosiped göstərmir yalan. Görürük ki, burada M razmerdir. M 19. M razmerdir. 26 təkərlər olmağına baxmayaraq, bunu 1.70-1.75 boylarında olan insanlar rahatlanıb sürəmdir. Çox vaxt görürük 26-da M mənə balaca olur. Yox, elə bir. Burada M razmerdir. Görürük ki, rahatlanıb onu alıb istifadə edir. Cross. Qiyməti 340 manat qeyd edib. Giant modeli. Bu böyük görsənir. Alev göz sistem. Şimano alev göz. Saat kimi işləyir. İndi görürük bu təzə fırıllarda da bu alev üstünə qoyurlar bəzi velosipedləri ki 15-17 manat aralığında dəyişir. Bu sistem yəni əgər həqiqətən Şimano Malaziya istər Çin istər fərq yoxdur. Hansı bir ölkədə olan distribütörlərindən yəni Bu qiymətə mümkün deyil. Mən biz 60 manatda aşağı Alivion arxa superi yoxdur. Həm də ki, biz görürük də bu lap həminkini alıb qoysan, bir dənə yoxuşu qalsın, bir dənə yoxuş. Superin aşağı tərəfi başlayır əyilmə, nəyəsə görə. Bu üçün görürük ki, bu heç də orijinal yəni. Əslində olan Şimano istehsalı deyil. 390 manat qeyd edəyim. 29-30 bölünəyim, biraz mühəndir. Bunun rahatlığına 1.90 boylarında, 1.85 boylarında olan adam bunu alıb sürə bilər. Yəni, əgər almaq istəsə, yəni, bu 390 manat qeyd edib. İndi bundan saf 400 taşın ilk qeyd edib. 400 manat. Hələ bundan bahadır da. Çünki bunun bu qiymətə, bir də o saf o qiymət. Hə, burada demək biz cil kontaktın şeylə burada qatdalanan o mühtəşəm velosipedin şəkli Land Rover zat da var idi, dəhşətli markalar var da. Burada demək, burada 430 manat qiyməti var, görürsünüz. Deyil, çox da çəkmirəm saatəyim. Sadəcə qutuya baxmaq, yox. Sadəcə bura baxmaq kifayət edir. Məlumat yoxdur. Bunun SPT şey haqqında məlumat vermək olmaz. Çünki əgər bu rəsmi mağaza rəsmi olaraq onu satırsa, burada bir istehsalçı nə qeyd edir, çin qeyd edəcək. Təkərin diametri, sürət sayı. Burada başqa heç bir istehsalçı şirkət və ya bir şey qeyd edir, şimdi adlı bir şirkət. Bir də mən bilən onların ramaları hamısı standart gəldiyinə görə heç bir ölçü söhbəti də yoxdur. Yəni ki, ümumiyyətlə, orada simetriyadan söhbət gedə bilməz. Rahatçılıqdan söhbət gedə bilməz. Sonra burada buna gələ görə burada nə var? Burada bəddə. Saft 29, Bakı Elektronikstə 420 manata. Bir kliklə al. Sadəcə bir xüsusiyyətlərə baxmaq istəyirəm. Hibrid deyil MTB-dir. Burada Bakı Elektronik məhsulun tipini yanlış qeyd edib. Yəni, bunu alan adam baxır velosipedə, baxır hibriddirsə, hibrid, oxuyur hibrid, yəni bunu tur eləyə bilər. Bu velosipedin hansı insan tur eləyə bilər? Biz öyle bunu elə belə profili təkər qoyurlar, hərəsi 100 kilodur. Yəni, biz də bunu çəkirik ki, bilməyən qardaşlar, başı çıxmayan qardaşlar var. Yəni, belə şeylərə çox da el eləməsinlər, gedməsinlər. Düş aşağı görək, başqa nə yazıb? Yazıb hibrid. 29 metal. Tövsiyə olunan boy. 1.70, 1.90. Yəni, yazı 3.10. Yəni, deyirəm də, ki, ramı ölçü söhbəti yoxdur ona görə. Amortizasiya, ön sən gəl də bu işin.
Ümumiyyətlə, Projin Azərbaycan sözüdür. Bura arxa sürət keçir. Şimdi adlı şirkəti mən bir dəfə gördüm. Nə yazdı? Qara dərili. Hə, oturacaq dəri, lənç qara. Yəni, dəri oturacaq mı? İsitməli oturacaq sistem. Belə. Nə oldu alışdı? 60 manat edirim. Onu görməmişdim. 360 manat. Yəni də dəymir. Yəni, bu... Burada aferd. Yəni, bir çox saytlarda belə görürük də. O, disk söhbətin böyüdü bir dənə. Böyüdü və bu. Bunu elə telefondan seçirdim, iş yaşını qoymayacaq, düşür. Hə, söhbət belədir. Bu, Microsoft, Sportmaster, bütün modellərdə belə iri profilli disklər görürük. İnsanlar baxır ki, bu qədər qalınsa, deməli, bu çox dözümlüdür. Yox, bu əslində bunun dözümlüyünə heç bir dəxaləti yoxdur. Çünki bu, hələ bu problemdir ki, yəni üstünlüyü deyir bu velosiped. Nəyə görə? 35 millimetrli kamerin boğazı 35 millimetrdir. Bunun özü də 45 millimetrdən çoxdur. Həmin kamerin boğazları demək olar ki, çatmır. Bunlar neyin ildə? Bunun üçün Kitay, yəni Çində, bunlar özləri təzə bir dəndə başqa ağızlı kamerlər istehsal edirlər. O da üstündə gəlir. 48 millimetrdir. Hər yerdə o 48 millimetrli kamerlərdən tapmaq olmur. Bu təkər partlarsa, məsələn, qəsəbələrdə çox insanlar istifadə edir. Həmin başlıqda, həmin ölçüdə nipətli şey, kamer tapa bilmədiklərinə görə bu velosiped qalır elə, yayda da sürən bilir. Yəni, ona görə bu profillə, bu disklə, bu velosiped nəyə görə, niyə belə olmalıdır? Yəni, zaman da gedir bunları alır. Yəni, xalq görür deyək ki, uşaqlar üçün, ya özləri üçün sürməyə ki. Yəni, bunların kranksiyyətində ümumiyyətlə baxılasıdır. Bir ay sürəndən sonra kranksiyyət əyilir. Heç bir, yəni, uşaq sürür, kranksiyyət əyilir. Burada bu təzə velosiped alan qardaşlar ki var, ona da nələrə fikir vermişik, o xırda məsələlər ki var. Onlar əslində xırda görülsə də çox önəmlidir, hansı ki velosiped alırlar, dəbilqə alırlar, dəbilqədən istifadə eləmirlər. Bu hadisə bir dəfə baş verir, bir dəfə olur biz, hansı ki komanda yürüyüşlərində olur, belə. Belə yürüyüşlərdə filan elə hadisələrlə rastlaşırıq, elə dostlarımızın, ətrafımızdakilərin başlarına elə hadisələr gəlir, belə şeylər görürük ki, biz bunun önəmli dərk eləyirik, amma təzə velosiped alanlar var, onlara belə gəlir ki, əşi, o kask nə eləyəcək adama? Hələ baxırlar, materialına çıxmaz adırırlar. Bunu nə, bu yüngül bir şeydir, bu nə? Siz döyüşə gedmişsiniz, velosiped sürməyə gedirik, orada dəmirdən dəbilqə olmayacaq. O dəbilqələr ucuz da olsa şart və şart deyil ki, gedib siz 150-200 manatlı dəbilqə alasınız. Dəbilqələr başlayır 16 manatdan qiymətləri. Gedir üzü yuxarı. Düzdür, müəyyən dəbilqələr var ki, onlar daha etibarlıdır, amma ən azından ucuz da olsa dəbilqə almaq mütləqdir. Ondan sonra şosse velosipedlərində məsləhət görünən odur ki, velosiped forması ilə sürəsiz. İndi ola bilər ki, bəziləri öyrəşir, bəziləri işə gedib gələndə istifadə edir, bəziləri nə bilim, olur da forma geyinməyə xoşlamır filan. Məsləhət görülən budur, indi o artıq çox da mühüm bir məsələ deyil. Mən də məsələn, velosiped forması ilə istifadə edirəm, spatini forma ilə istifadə edirəm, kifayət edir mən. Ondan əlavə gecə işıq məsələsidir. Həqiqətən arxa işıq. Həqiqətən o yolda işıqsız velosipedləri gecə görürük. Onlar nəinki maşınlar üçün, piyadalar üçün, velosipedçilərin özləri üçün əməlli başlı təhlükədir. Gəlirsən 5 metr qalmış görürsən ki, burada velosipedçi hərəkət edir. Özdə indi bizdə daha çox cəmaat qara forma meyilliyidir də. Çox belə qapalı rənglə geyimlər geyinirlər, istifadə edirlər, vabşi gecə seçilmir. Yəni, yenə deyim ki, o müəyyən parıltılı, fosforlu formalar olur, yəni, biraz seçilsin, eləsin. Heç də görünmür, valla. İkinci bir məsələ də var ki, o yeni velosiped sürənlər belə fikirləşirlər ki, mən yolun əksi istiqamətində sürüm. Qoy qarşıdan gələn maşınlar məni görsün.
Valla karşıdan gelen maşınlar için de problem yaratırsınız. Özbüs için de problem yaratırsınız. Qazada olan da el olur ki, vapşi bir dəfəlik. Ona göre çalışın, öz yolumuzla, öz istiqamətimizle sizin bu tamamıyla yanlış düşüncədir, yanlış fikirdir. Hamı için təhlükə yaradırsınız. Söhbət əks istiqamətdə sürənlərdən gedir. Hatta el olub ki, biz uşaqlarda görmüşük velosiped sürəndə eləyəndə velosiped velosipedlə toqquşur. Yenə bir maşın vursa evi dikilən cəhənnəm deyərsən, mən maşın vurdum. Adamı velosiped vurmayı da biraz bir abasılıqdır. İki dənə velosiped bir-biriyle toqquşur. Olmaz, əks istiqamətdə sürmək olmaz. Ən böyük problem nədir? Çünki əsas yollarda yolun əks istiqamətində hərəkət edəndə ki, döngələrdən bu yol əsas yola birləşən yollardan maşın çıxanda əsasən güzgüdən arxa tərəfinə baxır. Çünki o gözləyir ki, gələn maşınlar və yaxud da yol hərəkət iştirakçıları sola baxıb, sol, sən də sağdan gəlirsən. Sən də sağ tərəfdən gəlirsən, bu artıq tormoz məsafəsi az olur, sən də sürətlə gəlirsən, bu da artıq yola çıxır. Bu da çox qəza şəraitləri yaranır. Ondan əlavə, yəni bir maşın əgər yolda 60 km/s sürətlə hərəkət edirsə, velosiped 20 km/s sürətlə hərəkət edirsə, burada artıq bir sürətlər toplanır. Burada manevr qabiliyyəti azalır. Həm maşın sürən avtomobil idarə edən sürücü, həm də velosipedçi burada şansı çox azdır qəzadan qaçmaq. Amma hər eyni istiqamətdə hərəkət edəndə ən azından velosipedçini kənara atır. Ona yanından toxunsa belə. Amma üzbəüz gələndə artıq yer çox azdır bu halda. Həm bu cürlə velosipedçiləri görəndə avtomobil sürücüləri elə başlayırlar ki, bütün velosipedçilər bu cürlədir. Biraz arada biz də gedirik. Sonra sərt qanunlar qoyulur. Biz bu başçı yol polisi və başı dövlət yol polisi də ola başçılar ki, insanların əsas sağlamlığını qorumaq olarsa daha vacib. Onlar bu cür velosipedçiləri görəndə qanunlar sərtləşdirirlər. Yəni ki, bir müddət öncə velosipedçilərdən belə sürücülük vəsiqəsi tələb olunmasına bağlı ki, xəbərlər yayılmışdı. O biraz absürd idi ama. Amma yəni bu təzə velosipedə başlayan insanlar bunu bu şəraiti yaradır. Onlar yollarda əsasən kuryerlər tam bir kamikaze kimi hərəkət edirlər. Yəni hər şəhərin içində asinxron hərəkətlər edirlər. Bu bir buradan çıxır. Əks istiqamətdə hərəkət edir. Yol perpendikulyar keçir. Yəni bunlar hamısı. Yəni söz yox hamısına aid deyil ama elə insanlar var ki topluma da zərər verir. Digərləri də o qurunun nə tədidir. Qurunun oduna yaş dayanır yəni ki belə hallar yol verilməzdir. Məsələn elə kuryerlər var ki bəlkə də çoxumuzdan yaxşı sürür çörək puluna çıxıb ancaq biri nə bilmi görsən test çatmaq üçün ya başqa məqsədlər üçün başqa əhaliyə, cəmaata bu piyada cəmaata problemlər yaradırlar yoldaşlara problem yaradırlar. Amma başa düşürəm şəhərdə biz də velosiped sürürük, biz də görürük ki, yolun sağ çiyinliyində sürmək şəhərdə çox çətin məsələdir, mümkün deyil. Çünki yolun sağ çiyinliyində taksilər dayanır, maşınlar dayanır. Nə bilməyib, belə sağ çiyinliyində sürdün, gəlir, belə düşüb piyada gedəsən, ondan yaxşıdır. Hə, hətta bu, bəzi parkurçuklar var ki, sağ olsunlar, yolda elə bir şəraitlər qururlar ki, bizim rahatçılığımız üçün yolda 3 dənə maşını yanaşı saxlayırlar. Nədir, nədir, bu 20 köpü çox qazanacaq. Bütün şəhəri iflic edirlər. Ancaq müəyyən şeyləri də biz gələk nəzərə alaq, biz gələk fikirləşək ki, məsələn, görürük də, tutaq ki, bu velosiped sürətli bir şeydir də insana baxanda. 50 metr qalıb piyada keçidinə, bu oğlan buradan sürə-sürə riski sol edir, o ki yolu keçir, o yüzden tullanır, nə bilim, barbi yolun üstündən çıxır. Belə manevrlər yaxşı deyil. Qırağdan bəyənilmir. Təhlükə yaratmasa belə qırağdan bəyənilmir. Ondan sonra sürücülərdən də bir iki kəlmə deyək də deyib. Velosipedçilər deyər ki, biz yetimlər. Sürücülərin də o qədər. Qəsəbələrdə ən çox sürücülərlə bağlı problemlər çoxdur. Şəhərdə biraz görürlər ki, başında kask var, ən çox ki, həvəskar velosipedçilər ki, həm bizim peşəkar uşaqlar ki, sonradan həvəskar velosipedçi olurlar. Bunları kaskını görəndə başa düşürlər ki, bəli, yəni velosiped sürün. Amma qəsəbələrdə böyük problemlər var. Onlar velosipedçi görəndə sanki velosipedçi də yəni 2 dənə qanalı çıxacaq, uçacaq lazım olsa, qapını görürük, baxır da güzgüdə ki, velosipedçi yəni qapını açır.
Qapı açılanda 70-80 cm yer tutur. Həmin anda 70-80 cm velosipedi sol tərəfə sürmək çox böyük bir bacarıq tələb edir. Şosse velosipedi olsa o bu məsələ də dəysən də sənə boyu çıxaracaq. Yəni biraz da bəzi sürücülər aqressiv davranır. Hələ üstünə də qışqırır ki, bu niyə burdan sürürsən və yaxud hələ çox başımıza gələb görmürsən ki, get çəkinəsin. Qazdım. Sən bura nə sürürsən? Get ora nə sür. Yəni bunlar bilmirlər ki, velosiped və mopedlərə səkinlə hərəkət etməyə qadağan. Yəni bütün problemlər var. Ciddi problemlər var. Onlar velosipedçiləri sanki hərəkət iştirakçısı kimi qəbul eləmirlər. Bu problem. Daha çox hamısına şamil eləmək olmaz. Düzdür, daha çox taksi sürücüləridir. Belə hərəkətlər eləyən. Onlar da hamısı nömrəsi P ilə başlayır. Nömrəyə baxanda bilmək olur ki, bu nələ təcrübəsi. Bir şahidim bu sükanı oturub. Mənim velosipedə verdiyim pulu hələ verməyib bu maşına. Yəni belə şeylər, belə hallar çox olur. Ona görə sürücülərində, əgər bizi izləyən sürücülər varsa, oradan da xahiş edirik ki, biraz daha ehtiyatlı olsunlar, biraz daha çox velosipedə nəqliyyat vasitəsi kimi baxsınlar. Çünki velosiped heç də piyada yolunda sürmək üçün deyil. Velosiped nəqliyyat vasitəsidir. Onunla qardaşlar var ki, dünya turundan çıxır hətta. Onların maşın sürmədiyi yerlərə velosipedlə gedirlər. Çox hörmət edənlər də var. Həqiqətən mən elə sürücülərlə də rastlaşıram ki, hansı ki, hətta keçə bilər, heç təhlükə yaratmayadır. Amma yenə də o ehtiyatını saxlayır, səni buraxır qabağa, yaxud da sürətini, azaldır sürətini elə götürür ki, sən çox rahat manevr edəsən, yanına keçəndə çox geniş götürür. Onları da təqdir eləmək lazımdır. Əziz izləyicilər, sizlə sağollaşırıq. Videomuz bura kimi idi. İnşallah videonu paylaşın, kanala abunə olun, dəstək olun. Həm də ki, paylaşın ki, onu digər izləyicilər, velosiped almaq istəyən şəxslər də görsün ki, bilsinlər, mariflənsinlər. Özünüzdən müqayyət olun, belə videoların gəlməsini istəyirsinizsə, rəqiq ismində yaza bilərsiniz, ya da ki, məsələn, ola bilər kimsə başqa konsept, başqa suallar da maraqlanır, onları da rəqiq ismində mənə bildirə bilərsiniz. Əlaqə üçün də burada mən qeyd edirəm, Instagram profilim, Facebook profilim, oradan yazıb kimin ürəyinə istəyir, soruşa bilər. Bunlar məllim. Sağ olun, yorduq ya cəmatı, biraz uzun oldu, çox danışdım deyəsən. Bəlkə kiminsə ola bilər, bir növ belə onlara pis gələr ki, biz bunları, bu velosipedləri pis deyirik, çünki onlar bu velosipedləri sürürlər. Yəni, satanlar. Həm satanlar, həm indi sürənlər də var ki, bunları biz elə bilər, biz ona belə aşağı baxırıq, yuxarıdan aşağı baxırıq ki, bunlar göz nə sürdür. Bu cür nə, makinə ayıq olsunlar, bu velosipedlər onların sağlamlığına bir növ ziyan vurur. Bunların çox görürük, sidenkaları aşağı olur, diz qapaqları, digər belə ziyan verir, müxtəlif cür bunları ziyan verir. Biz bu səbəblərdən ki, bu velosipedləri biz onu tənqid edir. Biz burada fikrimiz yəni kimisə aşağı baxmaq yox. Sürmək olar ya, bizim deməyimiz odur ki, daha məsləhətli şeylər var da. Bunlar o qədər də məsləhət deyil. Yorduqsa da əhv eləyənlər. İnşallah. Müqayət olun özünüzdən, salamat qalın.